Son dövrlər müşahidə olunan bahalaşma şadlıq evlərindən də yan keçməyib. Xüsusilə də menyuların qiymətində artım müşahidə edilir. İnzibatçıların sözlərinə görə, bahalaşma toy mərasimlərində istifadə olunan əsas məhsulların qiymətlərinin artması ilə bağlıdır. Restoran inzibatçıları deyir ki, menyuların qiyməti minimum 10 manat artıb. İnzibatçılar bahalaşmaya digər səbəb kimi pandemiya ilə əlaqədar tətbiq olunan məhdudiyyətləri göstərirlər. Yəni, əvvəlki qiymətlərlə 150 nəfər qonaq qəbul etmək şadlıq evi sahiblərinə sərf etmir. Tovuzda zəhərlənmə faktı qeydə alınıb. APA-nın yerli bürosunun məlumatına görə hadisə rayonun Qovlar şəhərində qeydə alınıb. 1976-cı il təvəllüdlü Aygül Hüseynova, 1970-ci il təvəllüdlü Ağgül Üstəmova və 2008-ci il təvəllüdlü Mədinə Hüseynova zəhərlənmə diaqnozu ilə xəstəxanaya yerləşdiriliblər. Xəstələrə tibbi yardım göstərilib, vəziyyətlərinin kafi olduğu bildirilir. İlkin məlumata görə onlar yaşadıqları evdə dəm qazından zəhərləniblər. Faktla bağlı araşdırma aparılır.